Sel gəlməzdən qabaq əhalini xəbərdar eləmək mümkündürmü? Bir neçə gün əvvəl Daşkəsəndə və Göygöldə daşqınlar fəsadlar törədib. Göygöldə sel iki nəfərin həyatına son qoyub. Rayonun Topal Həsənli kənd sakini daşqında zərər görən Musa Haqverdiyev deyib ki, ölənlər kəndə qonaq gəliblərmiş və çay kənarında, çayxanada çay içirlərmiş. Onun da maşını həmin vaxt su aparıb, deyir, daşqın qəfil olub. Heç kim məlumat verməyib. Biz məlumatsız olmuşuq. Yaxşı ki, qapıda uşaqlarımızı aparmayıb. Bizi Kərəmli kəndindən gələn sel tutub, toyuğumuzu aparıb, sinimizi aparıb, qapımızı aparıb, maşınımızı aparıb. Maşını tapılıb, çıxartdılar. Geri kəndindən kənd cəmaatının köməkliyindən sağ olsunlar. Aynaları su vurub qırıb. Bütün yararsızdır da maşın. Elə yanından gələn bir dənə karistoklu gəlir, bir dənə mikrofonu ilə çıxış eləyir. Qarşısını aldıq. Heç kim də yenə qarşı alır deyə bir şey. Maraqlanan yox. Azərbaycanda çay daşqınlarına ən çox meyilli ərazilər əsasən Kür Araz ovalığındadır. Bir neçə ildir ki, ölkə üzrə təbii fəlakətlərdən ilkin xəbərdarlıq sistemləri quraşdırılır. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamentinin məlumatına görə 2021-ci ildə Şamaxı və Göygöl rayonları ərazisində ən müasir meteoroloji radarlar quraşdırılıb. Həmin radarlar regionda təhlükəli hidrometeoroloji hadisələrin yaranma vaxtını, davamiyyətini və əhatə dairəsini daha dəqiq proqnozlaşdırmaq imkanı yaradır. 3-4 saat əvvəldən gözlənilən hadisə haqqında xəbərdarlıqları aidiyyatı qurumlara çatdırmaq olur. Radarlarının sayının artırılması da planda var. Bəs bu sistem nə qədər effektiv işləyir? Ekologiya və Təbii Sərvətlər Nazirliyindən Azadlıq Radiosunun suallarını cavablandıran olmadı. Ancaq trendin məlumatına görə Fövqəladə Hallar Nazirliyi mayın 31-də Biləsuvarda sel təhlükəsi ilə bağlı məlumat alandan sonra rayonun bəzi kəndlərinin əhalisini evakuasiya edib. Təhlükə aradan qaldırılandan sonra əhali evlərinə qaytarılıb. Yəni bu icmalarla çox ciddi iş aparılmalıdır. Sağlam həyata doğru ictimai birliyinin üzvü ekoloq Rövşən Abbasov deyir ki, əslində quraşdırılan radarlar işləyir. Hadisə baş verəcək yerin dəqiq koordinatlarını da müəyyən eləmə gücünə malikdir. Lakin məlumatların əhaliyə çatdırılmasında problemlər var. Bu işi aidiyyatı qurumlar daşqın təhlükəli əraziləri müəyyən edərək və o ərazidə qeydiyyatda olan adamların telefonuna bildiriş göndərərək də həll edə bilər. Adətən belə xəbərdarlıqlar insanların şəxsi telefonuna gələndə onlar buna daha ciddi, deməli, reaksiya verirlər və daha çox hazırlıqlı ola bilirlər. Sizlərin çatdırılması. Bu çox asan bir şeydir. Hətta bu işlə mən vaxtilə özüm də məşğul olmuşam. Yəni, SMS siyasi olur, ümumi o yerləşdirilir sistemə və sistemdə bir klik etməklə minlərlə, on minlərlə insana bu SMS gedir. Rövşən Abbasov deyir ki, iş bununla da bitmir. Bu SMS-i alan əhali üçün də təhlükəsiz toplama məntəqələri olmalıdır. Bu məntəqələr hündürdə tikilməlidir. Ekspert deyir, belə məntəqələr hazırda daşqın təhlükəsi olan çox az ərazidə var. Deyir, yaşayış evləri də daşqın riski olan ərazilərdən kənarda tikilməlidir. Neçə milyardlarla xərclərin azad olublar. Manchester Metropolitan Universitetində ətraf mühit üzrə magistr təhsili alan Ayan Şamçıyeva deyir ki, İnkişaf eləməkdə olan ölkələrdə xəbərdarlıq sistemləri var. Bu sistemlər əvvəlcədən xəbərdarlıq eləyib müəyyən riskləri azalda bilir. Ancaq bunlar kifayət deyil. Riskləri və zərərləri azaltmağın başqa yollarından da istifadə eləmək lazımdır. Biri mühəndislik yollarıdır. Məsəl üçün bənlərin tikilməsi, yaxud çay qollarının üzləşdirilməsi, yaxud ümumi elə bir ərazilər var ki, çay məhz ora axılır. Ondan sonraki əraziləri uzaqlaşdırırlar, yəni evləri, misal üçün, ofisləri və s. Paralel olaraq da meşələrin, ağacların həmin əraziləri əkilməsi metodları da var. Həmin ağaclar əkilərkən artıq o su getdikcə həmin o torpaq dərinləşir və su həmin ora qalır, yəni axıntını azaldır. Bunlar təbii ki, heç biri tamamilə aradan qaldırmır, amma bayaq dedim ki, risk azaldır. Amma buna rəğmən hamısının mənfi, yaxın müsbət cəhətləri var və buna görə də İngiltərədə birinci olaraq bir xəritə var ki, misal üçün risk zonaları necədir, birdən ona, ondan 20-yə ki, harada daha çoxdur, harada daha az qiymətləndirmə var, ha belə harada hansı metod daha uyğundur. Ayan Şamçıyeva bildirir ki, bu cür alternativ tədbirlərlə daşqın zamanı dəyəcək zərərin də miqyasını xeyli azaltmaq mümkündür. Mərkəzi Asiya Regional Əməkdaşlıq Proqramının hesabatında deyilir ki, 1990-2019-cu illərdə Azərbaycanda ümumilikdə daşqından əhalinin 1,8 milyon nəfəri zərər görüb. Bu, ümumi əhalinin 18%-dən çoxu deməkdir. Hesabata görə, 2019-cu ilə qədər olan zərər 9,5 milyon dollara yaxın olub.
Təkcə 2010-cu ildə Kürd aşqınları zamanı dəyən zərər 400 milyon dollardan çox olub.